Azərbaycan xalqı əminəmanlıq şəraitində yaşayır. Sabitlik, təhlükəsizlik şəraitində yaşayır. Amma bu dövr ərzində artıq 27 ilə yaxındır ki, biz sabitlik şəraitində yaşayırıq. Baxın, görün bizim ətrafımızda hansı proseslər baş verir. Müharibələr, qaçqınların axını, çevrilişlər, vətəndaş qarşı durması, böhranlar, ölkələr parçalandı. Demək olar ki, bəzi ölkələrin coğrafi sərhədləri real vəziyyəti əks etdirmir. Sadəcə olaraq xəritələrdə bu ölkələr yəni öz suverenliyini və ərazi bütövlüyünü saxlayırlar. Əslində çoxdan itiriblər, çoxdan bölünüblər. Tayfalara, təriqətlərə, müxtəlif bölgələrə. Bizim qonşuluğumuzda nə qədər acınacaqlı proseslər gedir, inqilablar, hansı inqilab kimi xeyir gətirir? Ancaq ziyan, ancaq problemlər, ancaq qarşı durma və bu qarşı durmalar davam edir. Postsovet məkanına baxın. Bizim üçün ölkəmizin Бәрі бағанаға көтерілістен кейін.